Dövlət Təhlükəsizlik Xidmətinin Dövlət Sərhəd Xidmətində apardığı əməliyyatdan sonra qurum haqqında bir çox iddialı xəbərlər sosial şəbəkələrdə yayımlandı. Onlardan DSX-nın rəhbərinin istefaya göndərilməsi, lakin açıqlamanın verilməməsindən tutmuş, Quliyevin oğlunun general rütbəsi almasına qədər səslənən fikirlər bir mənalı qarşılanmadı. DSX-nın zabiti olmuş leytenant Fərid Əzizli dəfələrlə qurumda baş verən neqativ halların olması iddiası ilə çıxışlar etmiş, ölkə rəhbərliyinə müraciətlər ünvanlamışdı. Sonuncu müraciətində DSX-da baş verənlərlə bağlı çıxış etdiyinə görə 50 min manat təzminat iddiası ilə qurum tərəfindən məhkəməyə verildiyini deyən Əzizli daha bir müraciətlə prezidentə öz səsini duyurmaq istəyir. Müraciəti olduğu kimi təqdim edirik. Başa düşə bilmirəm, ölkə başçısına müraciət etmək, onun çağırışına dəstək olmaq qadağan olunub. Vaxtı ilə Heydər Əliyev separatçı Əlikiram Hümbətova qarşı Lənkəranlıları mübarizəyə çağırış edəndə, bu çağırışa ilk dəstək verən və Əlikiram Hümbətovu tutub dövlətə təhvil verən şəxslərdən biri də mənim valideynim oldu. Mən də öz növbəmdə ölkə başçısı İlham Əliyevin hər bir çağırışına dəstək olmağı özümə borc bilirəm. Bildirmək istəyirəm ki, dəfələrlə internet televiziyası vasitəsilə ölkə başçısına Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyev barədə müraciət etmişəm. Müraciətimdə Elçin Quliyevi işdən uzaqlaşdırılmasını xahiş etmişdim. Bundan başqa, DSX-nın rəhbərliyinin məni məhkəməyə verib 50 min manat təzminat tələb etdiyini, qurumun işdən çıxardığı hərbi qulluqçularının problemini, DSX-nın rəhbərliyinin mənimlə görüşdüyünü, DSX-nın mənə verdiyi məhkəmənin əsasının YouTube portalının sorğusundan asılı olduğunu, onların məndən istədiklərini dövlətçiliyə xələl gətirməsini səsləndirmişdim. Bu müraciətimin üstündən bir aya yaxın müddət keçməsinə baxmayaraq, DSX-nın rəhbərliyi məni bu müraciətimə görə yenidən məhkəməyə verərək daha əlavə 50 min manat təzminat tələb edir. Qurumun rəisinə və onun ətrafındakı bəzi şəxslərə səslənirəm. Sizlərin mənə göstərdiyiniz bu təsirlərə baxmayaraq, mən müxalifət düşərgəsində yer alası deyiləm. İndi cənab prezident sizə müraciətim budur ki, mən sizin çağırışınıza dəstək oldum. DSX-da haqsızlıqlara göz yummadım. Bunu hər zaman sübut etməyə hazıram. Buna görə DSX-nın rəhbərliyi məndən ümumilikdə 120 min manat təzminat tələb edir. Məhkəmələr ədalətli keçirilsə, əlbəttə mən qalib olacam. Yox, əksinə olarsa, mən məğlub olub bu məbləği DSX-ya ödəməli olacam. Əlbəttə, bu məbləği ödəməyə mənim imkanım yoxdur. Sizdən xahişim budur ki, öz ehtiyat fondunuzdan mənə 120 min manat borc verin. Həmin məbləği DSX-nın rəhbərliyinə verim. Sizə olan borcumu da hissə-hissə ödəməyə çalışacağım. Bütün bu olanlara baxmayaraq hər zaman sizin çağırışınıza dəstək olacağım. İnanıram ki, sizin çağırışınıza dəstək olduğum üçün siz də məni bu şəxslərə qarşı müdafiə edəcəksiniz, deyə Fərid Əzizli prezidentə növbəti müraciətində bildirir.